Türkiye Prezidenti Recep Tayyip Erdoğan artık NATO zirvesinde iştirak etmek için Brüsel'dedir. Gelelim ki bugün Brüsel'de NATO zirvesi geçirilir ve bu zirvede NATO üzvü ülkelerin 10 illik yol haritası müzakere edilecek ve bundan başka bu görüş region için elece de Türkiye, Amerika, Türkiye, Fransa, Türkiye, Almanya ve Türkiye, Yunanistan münasibetlerinin ilerlemesi, yani inkişaf ettirilmesiyle bağlı çok önemli bir görüş olacak. Aynı zamanda bu görüş çerçevesinde Qarabağ ve Qarabağ'da ki mövcud vəziyyətlə müzakirə ediləcək. Ötən gün Brüssel səfəri öncəsi Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan bir sıra açıqlamalar etdi və mesajlar göndərmiş oldu. Öncə başlayaq Türkiyə Prezidentinin Amerikalı həmkarı Joe Biden'la planlaştırılan görüşündən. Bu görüşdə hansı məsələlər müzakirə ediləcək? Ötən gün Rəcəb Tayyip Erdoğan bildirdi ki, bununla bağlı çox geniş deməli proqram var. Yəni hansı məsələlər müzakirə ediləcək? Bununla bağlı siyahı çox genişdir. Təbii ki, öndə gələn məsələ, yəni prioritet məsələ Türkiyə və Amerika münasibətlərinin inkişaf etdirilməsi və bir müddətdir gərgin olan münasibətlərin yaxşılaşdırılması üçün aparılacaq müzakirələrdir ki, bu istiqamətdə də gözlənilən odur ki, hər iki ölkə başçısı çox ciddi addımlar atacaqlar. Və gündəmdə olan məsələlərdən biri də, yəni Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanla Amerika Birləşmiş Ştatlarının Prezidenti Joe Biden arasında müzakirə ediləcək əsas məsələlərdən biri də Qarabağdakı mövcud vəziyyət və Ermənistanın Qarabağda bastırdığı minaların xəritəsini verməməsi ilə bağlı olacaq. Türkiyə və Amerika Birləşmiş Ştatları prezidentləri bu məsələni müzakirə edəcəklər. Bundan başqa müdafiə sənayesi sahəsində də bir sıra məsələlərin müzakirə edilməsi gözlənilir ki, bu istiqamətdə də təbii ki F-35 və S-400 məsələləri aktualdır. Bundan başqa Türkiyə və Amerika arasında iki ölkənin iqtisadi əlaqələri genişləndirməsi və iqtisadi sahədə 100 milyard dollarlıq dövriyə ilə bağlı müzakirələrin aparılacağı gözlənilir və bu görüş çərçivəsində önəmli olan məsələ müzakirəsi eyni zamanda Türkiyə Prezidenti və Fransa Prezidenti arasında da müzakirə ediləcək. Bir neçə gün bundan öncə Fransa Prezidenti Emmanuel Macron Yelisey Sarayında etdiyi açıqlamada bildirmişdi ki, münasibətlərimiz nə qədər gərgin olsa da Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanla görüşmək istəyirəm. Bu çox yaxşı fikirdir və bir-birimizi görməyə ehtiyac var. Fransa prezidenti bu görüşdə hansı məsələləri müzakirə edəcəyi ilə də bağlı açıqlama etmişdi və bildirmişdi ki, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanla NATO zirvəsi çərçivəsində iki tərəfli, yəni ikili görüşməsi əsnasında Suriya, Liviya və Qarabağdakı məsələləri müzakirə edəcək. Eyni zamanda təbii ki, bu prioritet məsələlər sırasında Fransa və Türkiyə münasibətləri də var. Daha sonra hansı görüşlər keçirilə bilər bu NATO zirvəsində? Deməli, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın, Böyük Britaniyanın baş naziri Boris Johnson, eləcə də Almanya kansleri Angela Merkel və bundan başqa Yunanistanın baş naziri ilə də ikili görüşmələr keçirəcəyi gözlənilir ki, bu istiqamətdə də hazırda planlamalar gedir. Yaxın dəqiqələrdə görüşlərin saatı ilə bağlı açıqlama veriləcək və çox maraqla izlənilir, çox diqqətlə izlənilir. Xüsusilə də Amerika və Türkiyə prezidentlərinin görüşü. Çünki bu görüş region üçün çox önəmlidir. Azərbaycan üçün də çox önəmli nüanslar olacaq bu görüşdə. Çünki ötən gün Brüsselə rəsmi səfəri öncəsi Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan açıqlama edərkən Azərbaycan və Türkiyə qardaşlığına da toxundu və bildirdi ki, Türkiyə və Azərbaycanın qardaşlığı bölgənin sülh və rifahı üçün çox önəmlidir. NATO zirvəsi çox maraqlı izlənilir və gözlənilir. Buradakı görüşlər zamanı Türkiyənin
öz müttəfiq ölkələri ilə hansı məsələləri müzakirə edəcək və hansı nəticələr əldə edəcəyi ilə bağlı çox böyük ehtimal ki, elə bugün axşam da bir açıqlama gələcək. Gedilim ki, Türkiyə prezidenti Brüssel səfərinin ardından Azərbaycana rəsmi səfər edəcək və burada Azərbaycanın dilbər güşəsi işğaldan azad edilmiş Şuşaya rəsmi səfər edəcək.